Evdə gül yox, nəfəs alan bomba bəsləyirmişik. İnsanlar hələ qədimlərdən bitkiləri əkib becərməyə və ondan qida kimi istifadə etməyə başlayıb. Ancaq elə bitkilər də var ki, onlar dekorativdir və yalnız gözəllik xatirinə saxlanılır. Bitkiləri çox sevən insanlar var ki, onlar gözəl çiçək açan, gözəl yarpaqları olan otaq bitkiləri haqda heç bir araşdırma aparmadan onları alır və qulluq edərək günün çox saatini onlarla məşğul olur. Amma bəzi güllərə nəinki yalın əllə toxunmaq, hətta otaqda saxlamaq belə sağlamlıq üçün çox təhlükəlidir. Evdə uşaq və heyvanlar varsa, bu hal xüsusilə təhlükəli ola bilər. Medisina az hansı bitkiləri otaqda saxlamağın sağlamlığa ciddi ziyan vura biləcəyini araşdırıb. Diffenbachia çox yayılmış və gözəl görünüşlü otaq bitkilərindəndir. Bitkinin yarpaqları qoparılarkən və gövdəsi zədələndikdə ifraz olunan şirə çox təhlükəli hesab olunur. Əgər uşaq və ya ev heyvanı bu bitkinin şirəsini udarsa, o zaman çox güclü zəhərlənmə baş verir. Bundan əlavə, Diffenbachianın şirəsi dəridə qıcıqlanma və yanıq əmələ gətirə bilər. Aleandr parlaq cəhrayı çiçəkləri ilə diqqət cəlb edir. Aleandr şirəsinin orqanizmə düşməsi körlük yaradır. Onun iyi isə insanın özünü pis hiss etməsinə və baş gicəllənməyə səbəb olur. Kroton bu bitki də otaq bitkiləri arasında çox yayılıb. Gözəl görünüşü ilə hər bir evə yaraşıq verə bilən bu bitki, əslində gözəl olduğu qədər də təhlükəlidir. Belə ki, şirəsi dəridə yanıqlara səbəb ola bilir. Əgər şirə daxilə düşərsə, o zaman qətiyyətlə demək olar ki, insan ən yaxşı halda reanimasiyaya yerləşdiriləcək. Letal nəticədə mümkündür. Azalia, gül həvəskarları arasında tanınan bir bitkidir. Ağ, cəhrayı, qırmızı, sarı rənglərdə olan gözəl çiçəkləri ilə diqqət çəkir. Onlardan məhz Azalia simsa, Hind azaliyasının şirəsinin orqanizmə düşməsi, bağırsaq sancıları və qıc olmaya səbəb olur. Mimoza, Azərbaycan adı küstüm otudur. Toxunduqda yarpaqları və budaqları yığılır. Adını da burdan alıb. Bitki ilə uzun müddətli təmas saçların tökülməsinə, bəzən isə tam keçərliyə səbəb ola bilər. Məsələ burasındadır ki, bu bitki özündən insanı zəhərləyən toksik maddələr xaric edir. Həmişə yaşıl sarmaşıq Lian şəkilli kol bitkisidir. Bitkinin tünd yaşıl yarpaqları və əmələ gətirdiyi gilə meyvələr çox zəhərlidir. Ona görə də bitki ilə birbaşa təmasda olmaq məsləhət deyil. Adenium, kiçik ağaca bənzəyən çox populyar otaq bitkisidir. Cəhrayı rəngli çiçək açır. Bitkinin özü, əsasən də şirəsi çox zəhərlidir. Orqanizmlə təmasda olduqda zəhərlənmə və yanma əmələ gətirir. Monstera, adətən bu bitkini daha çox ictimai yerlərdə və ya botanika bağlarında becərirlər. Bitkinin şirəsi dəriyə düşdükdə yanıq, həzm sisteminə düşdükdə isə mədə bağırsaq pozulmasına səbəb olur. Gözə düşdükdə isə ziyan vura bilər. Sonda isə bu tərz videolarımızın davamlı olmağını istəyirsinizsə, videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.